Sonuncu Məhəbbəti filmindəki Şirbala obrazı ilə üz-üzəsiz. Məni attın sonunda, belə demirdin onda. Belə dərdəş bir zaman, görməmişdim ömrümdə ama. Görmemiştim ömrümde. Geceleri yatmazdım, vüsalına çatmazdım. Geceleri yatmazdım, vüsalına çatmazdım. Sen attın beni, ben yarını yatmazdım aman. Sen gülüm, sen attın beni, ben yarını yatmazdım. Çok köreldim. Kaytarmak istiyorum hayatı geri. Ne güzel günler yaşamışım. Böyle olmamışım. Şəraitimiz de böyle olmuyor. Ama Həmidə xanım necə xoşbaxt olmuşum. Doğrudan xoşbaxt günler idi. Ve o da güzel, xoşbaxt hayat geçirdi. Yaradıcılıqla dolu. Öz sənət dostlarıyla bir yerde. Mənə elə gəlir ki, hamı onu çok güzel xatirələrlə xatırlayır. İnanmaq olmaz ki, ben inanmıram şəxsən ki, elə bir adam var ki, onu bir sənətkar kimi, bir insan kimi sevməsin, bəyənməsin, xatırlamasın. Axırıncı o kimlər gəldi, kimlər getdi mahnını. Bir neçə sənətkar çox gözəl oxuyurdu. Mən dedim, həyatı geri qaytarmaq istəyirəm arzu. Mən o həyatı yaşamaq istəyirəm, mən onları təzdən görmək istəyirəm. Həyatı çox qəribədir. Eğer görsem, eğer yüzə gelsem, bakmayarak ki bu yaşımda, deyirdim hacı gel bir dana güzel bir tamaşa olmalı. Elimden tutup aparardım Ankara'ya. Giderdi şöyle, şöyle yanına. Öyle değil mi?